Pandemiya şəraitində insanların diqqət etməli olduğu bir çox məqamlar var. Məsələn, oksigeni bol olan mühitdə olmaq. Oksigenin bol olması üçün gərək yaşıllıq olsun. Amma nədənsə yaşıllığa qənim kəsilənlər bunu anlamır. Hər dəfə belə olur. Əkilir, uzun illər qulluq edilib ərsiyə gətirilir. Böyüyüb kölgə verən vaxtda ya kəsilir, ya da müəyyən metodlarla qurudulub məhv edilir. Bu kimi qanunsuzluğu edənlərsə əsasən hündür mərtəbəli bina tikən sahibkarlar olur. Bu dəfə də istisna deyil. Xətai rayonu Cavanşir və Sadıqcan küçələrinin kəsişməsində tikinti apararkən bir neçə ağacın qanunsuz köçürülməsi vaxtı aşkarlanıb və şirkət 15 min manat cərimə olunub. Ancaq hələ bu da son deyil. Ümumiyyətlə, orada əvvəl necə olub? Bina tikilməmişdən əvvəl orada çox ağac var idi. Ağaclar var idi olmağa, yol ağaclar, zatlar var idi orada. Gedirdi, biz də otururduq kölgəsində də azıq. Ben götürüp oraya ha. Geçinden ağaç. Ne var götürdüler? Bitirdim. Ona göre o vardı kuru diyorlar. Paytaxtda daha bir yaşıllıq sahəsi məhv olmaq üzrədir. Vaxtilə yataqxana və idman zalının ərazisi olan və indi böyük tikinti meydançasına çevrilmiş bu ünvanda 20-dən artıq şam ağacı quruyub. Daha doğrusu, ağacların hansı səbəbdən quruması hələ ki məlum deyil. Kompleksin ərazisində olan 100-ə yaxın şam ağacından təxminən 20-dən artığı bioloji inkişafdan qalmış ağac sayılır. Çünki bir neçə müddət öncə şirkətin əməkdaşları tərəfindən bu şam ağacların 20-dən artığı qeyri-qanuni olaraq ərazidə yerləşməsi aparılıb. Bundan başqa bir neçə şam ağacı isə elə yeri dəyişdirilməyən quruyan ağaclardır. Hazırda qurumuş ağaclara texniki qulluğun olmasına baxmayaraq heç bir inkişaf etmir və bunların yerinə şirkət əməkdaşları tərəfindən yenicə əkilmiş şam ağacları da var. Özünü tikinti şirkətinin icraçı direktoru kimi təqdim edən Mehdi Bəbirov bir neçə müddət öncə heç bir quruma xəbər vermədən şirkətin ərazisində 20-yə yaxın ağacın köçürülməsi faktını təsdiq edir. Ancaq ağacların bilərəkdən qurudulması ilə bağlı yayılan iddiaları qəbul etmir. Görsənir ki, təzə, yəni su varılmaq. Həmişə qulluqdadır, həmişə qulluq. Niyə quruyur? Qurumağı mən deyə bilmərəm. Çünki onun qurumağı, görürsünüz, 4 dənə ağacdan biri quruyub, 10 dənə ağacdan biri quruyub. Ərazidə qurulmuş ağaclar çoxdur. İddia olunur ki, ağacların qurutmaq üçün dibinə hər hansı bir maddə... Heç bir halda. Bu, absurd bir məsələdir. Faklarsa, tikinti şirkətinin icraçı direktorunun dediklərini demir. Belə ki, Dövlət Ekoloji Təhlükəsizlik Xidməti tərəfindən bir müddət əvvəl söz gedən tikinti şirkətinin ərazidə ağacların qanunsuz köçürülməsinə görə akt və protokol tərtib olunaraq cərimələnməsi üçün toplanmış sənədlər Xətai rayon məhkəməsinə göndərilib və şirkət 15 min manat məbləğində cərimədə olunub. Köçürülən ağacların əksəriyyəti quruyur və hətta təzə əkilən ağaclardan da quruma... Allandı elə idi, qabda olurdu ya. Əgər burada qanun pozuntusu yox isə, niyə sizi 15 min cərimə elədilər? 15 min cərimə elə bil ki, köçürməyə görə öz... Bir var ki, müraciət olunur... Onlar özləri agrotexniki qaydada köçürmə elinə. Görünür, agrotexniki qaydada köçürmə olmadığına görə cərimə olunub və onun da əvəzində nə qanun nə idiysə, biz də onun əvəzində ağaclar əkmişik. Şirkətin qanunsuz əməlləri bununla da bitmir. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinə daxil olmuş məlumat əsasında Nazirliyin 11 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsi sözcədən tikinti şirkətinin ərazidə olan yaşıllıq sahəsinə hər hansısa bir ziyan vurması ilə bağlı araşdırma aparır. Araşdırma zamanı sözü gedən ünvanda həqiqətən də 20-yə yaxın ağacın quruduğu müəyyən olunmuş, lakin qansuz ağac kəsimlə faktı öz təsdiqini tapmamışdır, müəyyən olunmamışdır. Faktla əlaqədar olaraq tərəfimizdən həmin ağacların gövdə ətrafı qida sahəsindən torpaq nümunələri götürülmüş və analiz olunmaq üçün laboratoriya təhvil verilmişdir. Və laboratoriyadan verilən analizlərin nəticələrindən asılı olaraq məsələyə bir daha hüquqi qiymət veriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən o da bildirildi ki, götürülmüş nümunələrin cavabları yaxın günlərdə məlum olacaq. Rəşad Vəkiloğlu, İbrahim Morozov, Space Xəbər.